gelen çekilişlerde bundan önceki yayınlarda gördünüz ki 31 Mart 2023. yıl Dünya Azerbaycanların Soykırım Günü biz şehitler adına məscidin açılışında iştirak etdik. Beraber bak öz şehidinin gönderdiği pul vesaiti hesabına bu mescidi dikti bütün şehitler adına. Elbette ki şehit anaların, şehit atalarının iştirakı ile biz bu mescidi muhteşem bir şekilde açılışını iştirak edildik ve bugünlerde şehit analarıyla, şehit atalarıyla biz gedirik bu mescidden devletimizin ve şehit ailelerimizin adından gelirik ki biz kendin əhalisinin kapısını açıp onlara bir yardımlarımızı edək və kent cəmatı bilsin ki dövlətimizdə bizim, biz həmişə sizin inəy kollektivdə sizin yanınızdadır. Biz buradan qəhrəman şəhidimiz Neftçala rayonundan Elmdar Səfərovun anası Anlı ana və şəhid Pərviz Əhmədlinin anası Tarana ana, eləcə də Neftçala rayonundan gəlir. Bunlar da şəhid Həsənov Elşərin atası Etibar ata Ağcabədi rayonunun aşağı qiyamadınlı kəndindən. Şəhid Məkan Qəhrəmanovun atası Mübariz Qəhrəmanov Ağcabədi rayonunun Minaxorlu kəndindən. Bizimlə bərabər gəlir ki, indi gedək qapılara aparaq yardımlarımızı. İndi könüllərimiz yardımları da götürsün. Biz burada ana bir kəlmə danışdın. Erman qardaşımın ağzı anamdan sizin də siz elə bizə dəstək olmağın bizim çox böyük sayıq olsun. Allah köməyiniz olsun. Biz həməşə yanımızda. Sağ olun. Allah sizi bir-birinizdən ayırmasın. Amin. Sağ olun. Allah razı olsun. Mən də sizə təşəkkür edirəm ki, şəhər anaları, valideynləri, yanaqlarsınız. Erman qardaşıma, valama, mən evladımda öz demişkən, mən sizin həmsiz alışmaq. Böyük məmnuniyyətlə, böyük məmnuniyyətlə. Allah rəhmət eləsin şəhidlərimizə. Və bu anaları, bu anaları mən təqdim edeyim. Bax, bu ana, hələ bir anamız da var. Xahiş eləm, ana gəl bura. Ana, gəl bura, bir tarixdə başınıza dönüm. Bu ana dönəndən 3 dənə bax, bu anamız dayanmadan bu soyuq havada soyuq suyla o qabları yığırlar, o yeməkləri pişirməsinlər və indi də hal-hazırda qablar orada yığır, hazırlıq görürlər. Bunların əziyyətini unutmaq olmaz və bizləri öz evlərində qonaq elədilər, süfrələrini açdılar bizə. Bizə isti ev, oca, bəli. Şəhət evində bəli işləmək. Şəhət evində bəli işləmək. Gördüyü çox xoş oldu bizə də. Başda şahlar dayı, mən dərin təşəkkür edirəm. Çox gözəl, nə bilim, mən həyatımda həqiqətən bəlkə də elə bir insan indi görürüm. Atam qədər əzəm, məndən bəri bəlkə bir saat, gecə saatları nə qədər, səhər durmuş oq, nə qədər söhbət, söhbətinə doymaq olmur. O insanın ucalığıdır ki, bugün onun oğlu o ucay məqamda da, ucay yerdədir. Elman qardaşımıza da dərin təşəkkür edirəm. O da çox səmimi insandır. Nə bilim, belə təşəkkür göstərmək, belə can yandırmaq, şəhid anaların yanında olmaq, bəli, çox gözəl bir necə deyim, axtımdır. Çox sağ olun. Bu da Azərbaycandakı bu ilk, dünyadakı bu ilkə görə də şahlar da, şahlar ataya dərin təşəkkür edirəm. Biz də şad olduq sizləri görməyə. Nefsalamızın şəhidlərində inşallah ki, şəkilləri olar. Getirəyik bizə. Bəli, şəkilləri olar. Çox gözəl, çox gözəl, həqiqətən də çox gözəl. Və istəyirəm ki, bu analar adlarının çəkilində çox xarşıyla. Zəhmət geç analar. Hüseyin Avadın Olca, Məşrikkan sakiniyə, bu məscidin tikilməyində, bu kənd kəmadan çox əziyyəti var.
Koşalları, Allah şəhidlərimizə rəhmət versin, uşaqlara can sağlığı versin, Allah balası əgərləri sağdırsa, sağ salamat gəlsin, ölübsə Allah rəhmət eləsin. Nə deyək valla, yenə şükür özünə. Buyur, ana. Mənim də adım Ziyada, burada yaxında olan. Böyük bir şərəfdir ki, Misir elə bizə qonşu deyildi. Ən yaxın evdir. Ən yaxın ev bizim evdir. Bugünə qədər nə zəhmət etmişəm. Şəhidlərimizə qurban olsun, halal-halal qonşuları olsun. Amin. Və bundan sonra da bu yardımımız, bu nə bilim zəhmətimiz həmişə davam edəcək. İnşallah. Buyur ana. Sizdən gələn nə edəcək? Məhəmməd Zahirəm, mən də bu kənd sakiniyəm. Allah şəhidlərimizə rəhmət eləsin, qazilərimizə can sağlığı versin. Sizinlə bağlı. Biz könüllərlə söz verdik ki, bu anaların, övladlarının xeyir işlərində könüllər bunların yanında olacaq. İnşallah. Gələcək. Allah bundan bir yana peşmanlık versin. Allah Allah. Amin. Atalara səbir versin. Ben de onun için. Qazilər. Elə Əminə anam həqiqətən iki Azərbaycanımızın iki ananın yanında həmişə özümü hiss edirəm. Biri Əminə anadır. Biri də Bala Təşimovun anasıdır. Onun üçün də onun hər ikisi ilə mən qürur duyuram. Elə də bütün şəhid ailələri ilə. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Həqiqətən biz öncə bizi bir-birimizə bağlayan bir ad olub bu da şəhidin adıdır. Əlbəttə ki, deyirlər, şəhidlər ölməz. İzləyəcəyimiz biz şəhidlər adına olan məsciddən çıxdıq ki, kənd sakinlərini sevindirək. İftar süfrələri üçün biz gəldik ki, onlara pay gətirək. Dövlətimiz başda olmaqla, Ali Başkanımız başda olmaqla, əlbəttə ki, biz həmişə sizin nə etdiyirik, şəhid ataları, şəhid anaları gəlibdir, qardaş, sizin bir iftar süfrəsi təşkil eləmək üçün ərzağı. Xahiş edirəm. Götür onu, qəbul elə, kənd sakini. Atfamın yanına dinən qardaşım. Qulyev Həsrət. Qulyev Həsrət. Qarşıdan gələn Ramazan bayramımıza mübarək olsun. Sağ ol. Bax, Ağcabəddən şəhid Həsənov Elşənin atası İtibar ata. Şəhid Məkan Qəhrəmanovun atası Mübariz ata. Neftçaladan şəhid Elmdar Səfərovun anası Aminə ana və Neftçaladan Pərviz Məmmətlinin anası Təranə ana, eləmi? Təranə ana. Amin. Amin. Amin, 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 amin. Allah köməkiniz olsun. Gidək o biri evə, növbəti evə gidəyin. Anamız yolları uzaqdır, anamız tələsir. Aminə ananı yola salandan sonra biz əlbəttə ki, atalarla bu işi davam etdirəcəyik. Mələküm, xoş gördük qardaş. Biz Şəhidlər Məscidindən şəhid ataları, anaları gəldik ki, bu kənd sakinlərindən sevindirək sizləri. Allah şəhidlərinizə rəhmət etsin. Allah hamısını yerə zəmin etsin. Sağ, Asfamiliyada deyən qadınam. Əliyev Vali. Əliyev Vali. Vali qardaş. Qarşıdan gələn Ramazan bayramımıza mübarək olsun. İftar süfrələri üçün gücümüz çatan biz dedik ki, sizləri sevindirək və dövlətimiz başda olmaqla biz həmişə sizinləyik deyirik. Şəhid atalarına, şəhid analarına. Sizə də təqdim edim. Azərbaycan rayonunun aşağı qeymadında kəndindən şəhid Həsənov Elşənin atası İtibar ata. Neftçala rayonundan şəhid Pərviz Məmmətlinin anası Təranə ana. Azərbaycan rayonundan şəhid Məkan Qəhrəmanovun atası Mübariz ata. Və Neftçala rayonundan şəhid İlmdar Səfərovun anası Aminə ana. Hamısına baş əyirəm, hamısının əllərindən öpürəm. Çox sağ olsun, Allah hamısının kömək olsun. Və Ağcabədi könüllüləri. Buradadır. Seyid Elman Neftçala könüllərinə. Hə, bacımız da buradadır. Seyid Elman Əsədullayev hal-hazırda Şahlar atanın yanında olduğuna görə indi bura gələ bilmədi. İndi birazdan ata ilə ana ilə götürüb başqa evlərə gedəcək inşallah. Sağ olun. Sağ olun. Var olun. Ata təqdim et. Ana ver ana onu təqdim eləsin. Ana gedir. İkincisi analar ver. Ana Aminə ana. Aminə ana. Aminə anaya ver. Çünki bunlar gedir. Bizim gedəcəyimiz ev çox olacaq.
Ver. Demek, analar versin. Demek araba kloku. Yani bizim yanımızda üreği olan analar da var. Hele başta Samaya ana da bizim beter diyeyim. Yanımızda olma her bir an istiyordu. Dünen de geldi. İlham kardeşimiz geldi. Seyahatiyle alakalı biraz yani o da bizim yanımızda olma istiyordu. Ve atalar şahitti ki Cavahir ana zəng eləmişdi. Cavahir ana zəng eləmişdi. Həm zəng elədi ki, şair sizi aprelin 4-ü mütləq bizim yanımızda ol. Dilsiz Qarıyevin anım günüdür. Həm də dedi ki, yəni həm hazırlıq görürük bu dəqiqə, həm də ki, biraz səhhətimdə problem oldu, mən gələ bilmədim. Mənim əvəzən də şahlar atıya, anıya üzrxahlıq elə. Cavahir ananda Elmdar Səfərovdan elə bir yerdə şəhid olubdur dilsiz balası. Allah bütün şəhidlərimizin ruhunu şad eləsin. Allah hamısının ruhunu şad eləsin. Bayrağımız dalğalanır. Azərbaycan bayrağı ilə analar gəldirsin qapınıza. Allah köməkiniz olsun. Sağ ol. Bizim hər zaman pərdə arxası qalır, çəkilişdən kənara qalır. Bu operatorumuz. Qoy operatorumuzu da mən işıqlandırım. Mehman qardaşımız. İki oğlu 44 günlük vətən müharibəsinin iştirakçısıydı. Allah kömək olsun. Gidək, gidək analarımızı yola salaq. Ondan sonra biz işimizi davam etdirək. Bəli, biz kənd sakinlərini sevindirmək üçün Nesilan Arman, Şəhid İrimdar Səfərovun anası ilə, Fəlil Məmmədlinin anası ilə, eləcə də Vətən Qəhrəmanovun atası, Yəşən Həsənovun atası ilə biz getdik və anamızı verib ki, dağətəy yeri də buralar, enişli, yoxuşlu yollardır. Və biz anamızı dedik ki, özümüz kömək eləyək, sürdək, aparaq maşına mindirək. İnşallah. Çəkin mələ. Qardaşımıza sağ olsun. Sizə sağ olun, Allah köməz olsun. Patron buradan qalxaq, yoxuşumuzu. Qayaqdan erişikdir biz. Həm var, yeri rəsik, dayaq. Gəl, ana, gəl. Bu da şəhid anamızdır. Gəl. Parlalarımız gördük. Gəl. Gəl ana. Anamız gül gedir. Yolları uzaqdır. Qadan olaraq. Gəl görsək. Başlan indi. Analardan görüşüb getsinlər. Başlan indi neçə keçsə? Buyur, buyur, buyur qardaşım, buyurun. Siz də sağ olun, var olun. Allah köməyə olsun. Bəli. Artıq müəllimə dedi ki, mən də sizin könüllərin içində olacağam. İnşallah. Sağ ol. Taran. İnşallah. Taran ana. Salamat qal. İnşallah. Sağ ol. Halal xoşunuz. Nə deyəcək ki, siz? Sağ olun. Var olun. Görüşdün ana hər kəs. Get bacı, get, get, get. Allah razı olsun. Gəlin məscidə. Oldu. Sağ olun. Var olun. Allah köməyiniz olsun. Bu qardaşımız çox əziyyət çəkdi. Bu qardaşımız çox əziyyət çəkdi. Allah razı olsun bundan. Sağ ol qardaş. Sağ ol. Qardaş, sənin adın nə oldu? Fərviz qardaşımız çox əziyyət çəkdi. Allah köməyiniz olsun. Allah razı olsun. Sağ ol, var ol. Allah sizi var eləsin. Elə Fərviz də bizim könüllərin yanında olacaq indən belə. Laf yaxşı, bəs. Oldu. Sağ olun. Allah köməyiniz olsun. Sağ olun.